İrandan Rusiyaya kələm daşıyan yük maşını Xaçmazda qəzaya uğrayıb. Hadisə Gəndob Yalama yolunun Xaçmaz rayonu Qusarçay kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Dağıstan Respublikası vətəndaşına məxsus yük maşını döngədə idarəetmənin itirilməsi nəticəsində yolun kənarına aşıb. Sürücü xəsarət almasa da avtomobilə və yükə ziyan dəyib, faktla bağlı araşdırmalara başlanılıb. Hadisə gözlənilməz oldu. Hər şey bir anda baş verdi. Sükan dönmədi, idarəetməni itirdim. Nəticədə yüklə dolu avtomobil aşdı.